Hörmətli tamaşaçılar, Ukraynada müharibə davam edir. Döyüşlərin əsasən Donetsk və Xersonda getdiyi bildirilir. Ən son məlumatları öyrənmək üçün indi biz Kiyevə bağlanırıq. Birbaşa bağlantıda isə xüsusi müxbirimiz Amal Alışarlıdır. Amal, axşamınız xeyir. Yayılan məlumatlara görə Ukrayna ordusu artıq Xerson vilayətinə daxil olub. Bu doğrudur mu? Salam Mümtaz. Bəli, doğrudur. Xerson vilayəti, Xerson şəhəri də daxil olmaqla bir aydır ki, Rusiya ordusunun nəzarəti altındadır. Ukrayna silahlı qüvvələrinin vilayətə daxil olma cəhətləri var. Bu məqsədlə 3 istiqamətdə hərbi əməliyyatlar aparılır. Son məlumatlara görə Xerson vilayətinin 14 yaşayış məntəqəsində Ukrayna ordusu nəzarəti bərpa edə bilib. Bu nöqtələr əsasən Xersonun Mikolayev vilayəti ilə həmsərhəd bölgələridir. Vilayətin daha da içərilərinə irəliləyə bilmək və strateji logistik yollara nəzarət uğrunda hərbi əməliyyatlar davam etdirilir. Bugün Donetsk və Luganskda da intensiv döyüşlər getdi. Xüsusilə Donbas regionu və Rusiya-Ukrayna sərhədinə yaxın rayonlarda döyüşlər səngimədi. Aparılan hərbi əməliyyatlar zamanı Rusiya ordusuna aid daha bir hərbi helikopter vuruldu. Ukrayna Müdafiə Nazirliyinin itkilərlə bağlı ümumi məlumatları da var. İndiyə dək Rusiya ordusuna aid 150 qırıcı təyyarə, 135 helikopter, 684 tank və 4000-dən çox döyüş maşını sıradan çıxarılıb. Müharibədə ölən rusiyalı hərbçilərin sayı 18000-dən çoxdur. Saydığım bölgələrdən başqa Ukraynanın yerdə qalan demək olar ki, bütün iri şəhərlərində hərbi vəziyyət tam nəzarət altındadır. İstər paytaxt, istər Xarkov, Odessa, Poltava, Çernihov və Lvov şəhərlərində nisbi sakitlikdir. Təxliyə işlərində bütün diqqətlər Mariupol şəhərində idi. Beynəlxalq Qızıl Xaç Komitəsinin məlumatına görə tərəflərin atəşkəs qaydalarına riayət etməsi ilə bugün komitə Mariupol'da işləyə bildi. Yeri gəlmişkən Mariupol'dan təxliyələrə Türkiyə dövlətinin də ciddi dəstəyi var. Beləcə şəhərin daha 500 sakini Zaporojye istiqamətində yaradılan humanitar dəhlizlər vasitəsilə Mariupol'dan köçə bildi. Zaporojye'nin içində də Berdyansk və Melitopol şəhərlərindən vilayət mərkəzinə köç baş tutdu. Paytaxtı Mümtaz, Kiyev vilayəti artıq 2 gündür Rusiya ordusundan tamamilə təmizlənib. Hazırda vilayətin tamamına Ukrayna dövləti hakimdir. Şimal rayonları bir ay idi ki, Rusiya hərbi birləşmələrinin nəzarətində idi. Hazırda vilayət Ukrayna ordusunun nəzarətində olsa da çox ciddi humanitar böhranla üz-üzədir şimal rayonları. Xüsusilə Buça həm böhranın dərinliyinə görə, həm döyüşlərin şiddəti, tələfatlar və dağıntıların miqyasına görə diqqət çəkir. Elə 2 gündür ki, Kiyevdən, paytaxtdan şimal bölgəsinə humanitar dəhlizlər vasitəsilə yardımlar aparılır, yardım kolonları təşkil olunur. İlk istiqamət də Buçaya oldu. Humanitar dəhlizdə mən də iştirak etdim. Buçadakı son vəziyyət, qaynar nöqtədəki şərait. Buçada qeyd edim ki, artıq 33 gündür ki, su, elektrik, qaz, rabitə, internet yoxdur. Buçanın müasir dünya ilə bütün bağlantısı kəsilib və region əhalisinin ciddi humanitar problemləri var. Oradakı son vəziyyəti təəssüratlardan ibarət bir video sujet də hazırladım. Hazırda rejissorumuzdadır sujet, buyurub təqdim edə bilər. Kiyevdən Buça şəhərinə könüllülərdən ibarət avtokolon yola düşür. Buçalılara yardım, humanitar yardım aparılır. Buça şəhəri bir müddət əvvəl Rusiya hərbi birləşmələrindən azad olunan şəhərdə hazırda ciddi humanitar problemlər var. Bu problemləri aradan qaldırmaq məqsədi ilə yardım aksiyaları təşkil olunur. İstiqamət Buçadır. Paytaxtdan şimal istiqamətinə irəlilədikcə döyüşlərin şiddətini və ağırlığını daha da yaxından hiss etmək olur. Kiyev vilayəti cəmi 2 gün əvvəl Rusiya hərbi birləşmələrindən tamamilə təmizləndi. Hazırda nəzarət Ukrayna ordusuna məxsusdur, ancaq bölgə üçün mina və hava hücumu təhlükəsi aktual olaraq qalır. Bu baxımdan hərəkət yalnız hərbçilərə və avtokolonlara, humanitar avtokolonlara məxsusdur. Mülki əhalinin bölgəyə geri dönməsinə hələ ki icazə verilmir. Media mənsubları isə İrpin və Buça şəhərlərinə günün yalnız bəlli saatlarında və yalnız hərbi müşayiət əsasında gedə bilərlər. Dur.
Kiyevin mərkəzindən normal vaxtlarda bu çaya təxminən 40-45 dəqiqə gəlib çatmaq mümkündür. Humanitar avtokolonla bu məsafəni 2 saata qət etdik. Yol boyu xeyli sayda hərbi nəzarət məntəqələri, blokpostlar və barikadalar var. Nəzarət güclüdür. Buça şəhəri yenicə Rusiya ordusundan təmizləndi, azad edildi, ancaq hərbi vəziyyət gərgin olaraq qalır. Buçada yaşayan mülki əhaliyə humanitar yardımlar isə bir tərəfdən davam edir. Hazırda onlara şəhərin rayon rayon qəsəbə qəsəbə gəzərək yardımlar paylanır. Biz doğma rayonumuzda bir tikə çörəyə möhtac qalmışdıq. Çox şükür ki, bu dəhşət sona çatdı. Ordumuz yardıma gəldi. Bir aydır ki, hər şeydən məhrumuq. Gücümüz ocaqda çörək pişirməyə çatırdı. Onu da paylaşmağa imkan vermirdilər. Rayon əhalisi dəhşətli günlər yaşadı. İndi də çətindir, amma ən azından yaxalı. Onları gəlir. Öz dövlətimizin nəzarətindəyik. Eybi yox, təşvişə qapılmamalıyıq. Belə dəstək olmalıyıq bir-birimizə. Qələbə bizim olacaq. Buna qəlbdən inanmışıq. Bugün ilk yardımı həyata keçirdik. Ən çətin vəziyyət Buçadadır. Burada qalan köməksiz ailələr, insanlar yardıma möhtac idi. Yardımlara davam etmək lazımdır. Həftə boyu başqa bölgələrə də gedəcəyik. Buça təxminən bir aya yaxın Kiyev vilayətində aparılan hərbi əməliyyatların episentrinə çevrildi. Ən çox dağıntıların, fəsadların və insan tələfatının yaşandığı bölgə məhz Buça rayonudur. Bu gördüyünüz mənzərə ilə rayonun bütün küçələrində, demək olar ki, bütün məhəllələrində, hətta kəndlərində belə rastlaşmaq mümkündür. İki mərtəbəli ev artıq demək olar ki, yoxdur evə məhəllə. Ola bilər ki, o mərminin hədəfində məhz bu ev yox idi, ancaq istənilən halda müharibə insanların, günahsız insanların evlərini, xəyallarını, arzularını məhv edir. Amal Alışarlı Azərbaycan televiziyasının Şərqi Avropa bürosu, Buça, Ukrayna,